Quba rayon icra hakimiyyəti başçısının Quba şəhər inzibati ərazi dairəsi üzrə nümayəndəsinin 2019-cu ilin yekunlarına dair hesabat yığıncağında məruzəçi Faiq Şəfiyev bildirib ki, nümayəndəlik Quba şəhəri və Əskiqriq kəndini əhatə edir. Hesabat dövründə sosial-iqtisadi inkişafın sürətləndirilməsinə, tikinti quruculuq, abadlıq işlərinin genişləndirilməsinə, əhalinin sosial rifahının, yaşam vəziyyətinin yaxşılaşdırılmasına xüsusi önəm verilib. Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev hesabat yığıncağında çıxış edərək vurğulayıb ki, son bir il ərzində şəhər bir çox küçələrində əsaslı təmir, asfaltlama işləri görülüb. 2,7 km uzunluğunda olan Molla Pənah Vaqif küçəsi yenidən qurularaq Quballıların və şəhərin qonaqlarının istifadəsinə verilib. 1994-cü ildə salınan Dəvədabanı yaşayış masivində 650 fərdi evə təbii qaz çəkilib. 1970-ci ildən fəaliyyət göstərən 110 kilovatlıq Quba yarımstansiyası yenidən qurulub. Rayonun ən böyük layihələrindən olan Yeni Quba yaşayış kompleksində tikinti işləri uğurla davam etdirilib. Həmçinin də Quba şəhəri ərində istismar müddəti başa çatmış mənzillərin sakinləri üçün inşa olunan 48 mənzilli yaşayış binasının tikintisi başa çatmaq üzrədir. 2019-cu ilin noyabrında daha bir istirahət əyləncə mərkəzi 28 May parkı Quballıların və şəhərin qonaqlarının istifadəsinə verilib. Hesabat yığıncağında çıxış edən şəhər sakinləri 2019-cu il ərzində Quba şəhərində görülən işləri yüksək qiymətləndiriblər. 2020-ci ildə qarşıda duran vəzifələrdən ətraflı bəhs ediblər. Qubadan Əlövsət Sadıq bu gün informasiya proqramı üçün.